2016-cı il sentyabrın axırlarından Xırdalan Xəzdəli zavodunda işləmişəm. Akif Rəhimov məni işlədib. 2017-ci ilin may ayının sonlarına qədər pulumu vermir. Xırdalan Xəzdəli zavodunda təmir tikinti işləri həyata keçirmiş bir qrup şəxs iddia edir ki, zavod rəhbərliyi onların gördükləri işin pulunu vermir. Zavodun rəhbəri Akif Rəhimovdan külli miqdarda pullarını ala bilmədiklərini deyən şikayətçilər bildirir ki, Abşeron rayon məhkəməsi bu işə qərəzli yanaşaraq onların şikayətinə baxmaq istəmir. 2016-cı il sentyabrın axırlarından Xırdalan Xəzdəli zavodunda işləmişəm. Akif Rəhimov məni işlədib. 2017-ci ilin may ayının sonlarına qədər pulumu vermir. Hələ də ki, 2 ildir pulumu ala bilmirəm. İşimiz də məhkəmədədir. Büyük gün mənim 20 mindən yuxarı alacağım var. Məhkəmədə işimizə düzgün qərar çıxartmır. Xahiş edirəm ki, gərəkli qurumlar bizə kömək eləsinlər. Hansı məhkəmə? Abşeron rayon məhkəməsi. Elman Məmmədovda da hal-hazırda bizim işimiz. Bizə deyir ki, sizə mən sizin tərəfdə sizin xeyrinizə mən qərar çıxarda bilmərəm. Biz də ki, minlərlə insanıq. Kollektiv hamımız bir yerdə işləmişik, hamımızın da alacağımız var. Xahiş edirəm ki, bizə kömək eləsinlər. Mən də orada işləmişəm. 2016-cı ildən başlamışıq, 2017-ci ildə qurtarmışıq. Bizim də hal-hazırda işimiz məhkəmədədir, Abşeron rayon məhkəməsində. Gedirik ora, bizə deyir ki, Sumqayıtda işlədilər, onlar aldılar ki, siz də alasınız pul. Hə, dedi ki, mən dedi bu məhkəməni sizin xeyrinizə də çıxarsam, onlar apellyasiya verəcək. Hə, mən başa düşə bilmirəm, bu neynəmək istəyir, bunların fikri nədir? Biz orada zülüm çəkmişik, əziyyət çəkmişik. O qışın, qış çağında yarım metr qar yağmışdı, biz orada zülüm çəkirdik. 2016-cı ildə mən də orada bütün nə qədər santen qışı var, mən görmüşəm. Ona 14 min alacağım var, gedirəm, qəbul eləmirlər. Bu gün sabah alladılar məni. Mən burada qalı pəncərə işlərini görmüşüm 2016-cı ildən qədər. Bütün qalı pəncərə işlərini dəyişmişik, şüşə sistemlərini dəyişmişik, güzgülər yapışdırmışıq divarlara, bütün parkların, Heydər Əliyevin şəklinin, qıraqlarının, şüşələrini işləmişik. Xırdalan Xəzdəli zavodunda Akif Rəhimov bizi çağırır, burada işlədim. İndi işçi təhvil vermişik, bizi yaxına buraxmır, qapını çıxardım. Nə bilim, axranlarla bizi qapıdan qovurlar, təzdiqlər göstərdilər, bizi qapıdan çıxartdılar. Neçə dəfələrlə zəng elədik, ora getdik, istədik ki, bizim haqqımız nə yerdə qaldı. Əvvəl bizə söz verdi, sizin pulunuz veriləcək, qəpiyə kimi verilmədi. Sonra da bu əziyyətini çəkirik, işçilər gəlib qapımızı kəsib, işimizi məhkəməyə vermişik, məhkəmədə işimizə baxmır. Bilmirəm, əks tərəf onun bir, Akif Rəhimov bizə demişdi, kimi istisi gedin deyin, mən heç kəsdən qorxmuram. Yer mənim, obyekt mənim, pul mənim. Heç kəsə vermirəm. Şikayətə kim etsin, verin. Mən heç kəsdən qorxmam. Biz də məhkəməyə vermişik. Məhkəmə də dünən 2 gündə bizim məhkəmə olmadı. Yine təxirə saldılar. Baxırıq ki, həqiqətən əks tərəf məhkəməni, nə bilim, cibinə pulmu basıb, nədirsə, bizim işlə baxmaq istəmirlər qətiyyən. Dedirik, onlar da onun sözünə elə çıxır ki, gedin, hara istəyirsiniz, gedin şikayət edin. Mən də Bağır Hikmət müəllimlə orada şərhli iş görmüşük. Mərmər işi görmüşük. Biz də orada 67 min alacağımız var. Biz də xahiş edirik cənab prezidentimizdən İlham Əliyevdən bizə kömək olmasını istəyirik.